اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والعاقبة للمتقين ثم الصلاة والسلام على سيدنا ونبينا أبي القاسم المصطفى محمد. اللهم صل على محمد وآل محمد وعلى آله الطيبين الطاهرين المنتجبين سيما بقية الله في الأرضين. أما بعد، قال الله الحكيم في كتابه الكريم: وإذ أخذنا ميثاق بني إسرائيل لا تعبدون إلا الله وبالوالدين إحسانا. صدق الله العلي العظيم. أوصيكم ونفسي بتقوى الله. Hörmətli möminlər və dəyərli möminələr, sizləri və özümü ilahi təqvaya dəvət edirəm. Allaha şükürlər olsun ki, Allah təbarək təala bu günü də bizə nəsib elədi ki, bu cüməni də, mübarək Ramazan ayının 3-cü cüməsini də Allah tövfiq verdi ki, gəlib çatdıq və bu 3-cü cümədə inşallah orucumuzla, namazımızla bərabər Allah bizə buna nəsib elədi. Allaha ant verək ki, inşallah Allah Taala bu mübarək ayı bizim axırıncı ayımız qərar verməsin inşallah. Allah bizləri bu ayda bağışlananlardan qərar versin. İnşallah xütbəmizə başlayaq. Əvvəlcə bir əhvalatı xidmətinizə ərz eləmək istəyirəm inşallah. Və bu əhvalatın sonunda xütbəmizə davam eləyəcəyik. Xütbəmizi bu əhvalata uyğun inşallah edəcəyik. Böyük alimlərdən nəql olunur ki, görkəmli alimlərdən nəql olunur. Onlar Ayətullah Qulpəyqaninin dilindən, böyük mərcəy təqlidin dilindən nəql eləyirlər. Ayətullah Qulpəyqani nəql eləyirmiş ki, biz cavan vaxtı, cavan olanda İranda Qum şəhərinin böyük hövzəsində təhsil alırdıq. Bilirsiniz, Qum şəhərində böyük dini hövzə var. Orada təhsil alırdıq deyə cavanlıqda. Bir nəfər də bizlə təhsil alırdı. Dərslərimiz irəlilədikcə, dərslərimiz yuxarı qalxdıqca, bir neçə ildən sonra bu cavan qayıtdı, getdi öz şəhərinə. Amma biz deyir, qaldıq, təhsilimizi davam elətdirdik. Ayətullah Qulpəyqani danışır bunu. Təhsilimizi deyir, biz qaldıq, davam elədik, amma əlaqəni kəsməmişdik həmən bu tələbə yoldaşımızla. Məktublaşırdıq, da indi o vaxtı, indiki kimi SMS dövr idi, canım sizə desin, WhatsApp dövr idi, nə bilim, Facebook dövr idi, poçt vasitəsilə, Telegramla filanla məktublaşırdılar, əlaqə saxlayırdılar, bir-birlərinə danışırdılar, ayda bir dəfə, iki aydan bir, xülasə, bir gün deyir, bir neçə ildən sonra eşitdik ki, həmən bu cavanın vəziyyəti çox ağırdır, ağır xəstələnib, neçə il hövzədə bir yerdə oxumuşuq, dini təhsil almışıq. Və elə bir vəziyyətdədir ki, hətta ayağa qalxmasına ümid yoxdur. Mən bunu eşidən kimi hazırlaşdım, getdim həmən şəhərə, o tələbə yoldaşımıza dəyməyə. Daya o vaxtı getdim, çatdım ki, artıq bizim tələbə yoldaşımızı uzadıblar üzü qibləyə, artıq can üstündədir. Amma huşu başı üstündədir, nəsə deyir. Yaxınlaşdım, əyildim, qulaq astım, gördüm bu, əstəyüzübillah, küfür deyir Allaha. Baxmayaraq ki, neçə ildir dini hövzədə təhsil alıb. Deyir ki, mənə Allah qədər heç kim zülüm eləmədi. Heç bir bəndə, əstəğfirullah, onun dili ilə deyirəm, heç bir bəndə mənə Allah qədər zülüm eləmədi. Mənim, deyir, bu vaxtımdakı uşaqlarıma yetişməli idim, uşaqlarıma baxmalı idim, uşaqlarımın körpə vaxtı, onların indi mənə ehtiyacı var, məni aparır. Bunu dedi, onunla da getdi. Dünyasını dəyişdi. Baxın, nə demək istəyirik? Bunu nəyə görə danışdım? İnsan bir ömür dindarlıq eləyir. Bir ömür namaz qılır. İndi Allah nə qədər ömür verib, neçə ilin onun ibadətə həsr eləyir, elmə həsr eləyib, 30 il, 40 il, 50 il, 60 il, şərt ondan getmir. Həmən o tələbədən getmir. Da artıq tələbə də demək olmaz ona. Şərt o şəxsdən getmir. Elə öz aramızda, özümüzlükdən gedir söhbət. Neçə il ibadət eləyirsən, elm öyrənirsən, xidmət eləyirsən,
Axırda da gələ axırın belə xeyirsiz qutara. Axırda da gələ axırın belə xəsarətlə bitə. Allaha pənah. Allaha pənah aparaq elə gündən. Allah axırımızı xeyirli eləsin inşallah. Ona görə bu əhvalatla başladıq ki, belə bir sual ortaya qoyaq. Biz nə edək ki, axırımız, aqibətimiz, sonumuz xeyirli tamamlansın? Əlbəttə, bu barədə siz əzizlərimizlə o qədər söhbətlər eləmişik. Elə bir neçə cümə bundan qabaq, yenə də bu barədə söhbət eləmişdi ki, axır aqibətimizin, sonumuzun yaxşı, uğurlu qutarması üçün biz nə eləyə bilərik? Müxtəlif orada amilləri saydıq. İnşallah bu gündə növbəti bir amili xidmətinizə ərz eləmək istəyirəm ki, neyniyək ki, sonumuz uğurlu qutarsın, o şəxs kimi axırda küfür deməyək, dilimizə la ilahe illallah gəlsin, alnımız səcdədə geçsin, kəlmə-i şəhadətimizi deyə bilək, şeytana səcdə eləməyək, o can üstündə olan çox ağır bir andır, o anda insan çarpışır, orada Mövlamız ələl-əssalam da olur, orada şeytan da öz qoşunu ilə olur. İndi axırın aqibətin sənin özündən asılıdır. Necə olmuşsansa, ya Həzrət Əli Əleyhissalama tərəf gedəcəksən, ya da şeytana tərəf gedəcəksən. Ya Allaha səcdə, ya şeytana səcdə. Çox ağır bir andır. Neyniyək? Nə iş görək ki, biz səcdə eləməyək şeytana, şeytana səcdə eləyənlərdən olmayaq. Deməli, inanın ki, indi deyəcəyimiz amil ki var, alimlərimiz buyururlar ki, bu amil əgər behiştin açarlarını yıxsan, axır aqibətin sonumuzun yaxşı olma açarlarını yıxsan, bu amil onların şah açarıdır. İndi deyəcəyimiz amil ki, axırımızın sonumuzun yaxşı olması necə olsun, bu şah açarıdır. İnanın ki, bu amilə riayət eləməklə yollarımız qarşımıza çıxan maniyələri aradan qaldıra bilərik. İnsanın həyatında düyünlər olur. İnsanın həyatında çətinliklər olur. Bu amilə riayət eləməklə o düyünləri də açırsan. Bu amilə riayət eləməklə ömrüvə bərəkət gətirirsən. Bu amilə riayət eləməklə ruzivə bərəkət gətirirsən. Və nəhayət sonun da çox gözəl şəkildə qutarır növbəti dünyaya, ahirət və gözəl addımla daxil olursan, saadətlə daxil olursan. Hansı amildir? Ən gözəl vasitə, ən dəyərli amil alimlər, ariflər, əxlaq ustadları, Qur'an-ı Kerim, hədislərimiz buyururlar ki, valideynlərə ata və anaya hörmət və xidmət. Ataya, anaya hörmət və xidmət. Ata, ana elə bir varlıqdır ki, əgər onlara xidmət eləsən və əgər elə xidmət eləsən ki, onların dilindən, ürəkdən sənin üçün dua çıxsa, sənin üçün həmişə yaşıl işıqdır. Elə xidmət eləsən ki, onlar sənin üçün içərdən, sid qürəkdən dua eləyərlər, bircə kəlmə deyə ki, oğul, qızım, Allah səndən razı olsun, sənin üçün həmişə yaşılışıqdır. Həm burada, həm ahirətində. İndi ola bilər burada elə qardaşlarımız, elə bacılarımız, xanımlarımız var ki, onların valideynləri yoxdur indi hal-hazırda, dünyalarını dəyişiblər, amma fərq eləmir. Deyəcəyik, onların da razılığını da əldə eləmək olar, baxmayaraq ki, dünyalarını dəyişiblər. Yaxşı olar ki, sağlığında alasan, amma onların da razılığını dünyasının dəyişəndən sonra belə razı. İstər 40 il bundan qabaq vəfat eləsin, istər 50 il, 60 il bundan qabaq vəfat eləsin, fərqi yoxdur. İstəsən onların razılığını əldə eləyərsən, istəsən onlar bərzəx aləmindən sənə dua eləyərlər, inşallah deyəcəyik. Və bir sözlə deyim, burada fərqi yoxdur valideynin, ki müsəlman olsun, qeyri-müsəlman olsun. Valideyn mömindir, qeyri-mömindir. Valideyn, əstəğfurullah, bizlərdən uzaq. Kafirdir, qeyri-kafirdir, fərqi yoxdur. Kafir olsa belə valideyn onun razılığını almaq şərtdir. Kafir olsa belə, indi o çıqala valideyn mömin ola, möminə ola. Kafir olsa belə hədislərimiz buyururlar ki, və Qur'an-ı Kerim qeyd eləmir hansı valideyn, deyir valideyn. Əgər valideyn sağdırsa onların rizayətini əl alın, dillərindən iqrar alın, nə qədər ki sağdırlar. Və xoş o kəslərin halına ki, valideynləri sağdır və onlara xidmət edirlər. Kimlərin ki valideynlərinə ürəkdən onu dua eləməsinə bais olubsa, elə hərəkət eləyib, elə xidmət eləyib, elə iş görüb ki, valideyn onu doğrudan da ürəkdən dua eləyibsə, dünya və ahirət onun üçün bərəkətli olacaq. Bərəkət onun həyatına nazil olacaq inşallah. Böyük bir alim, arif, ustad, Ayətullah Bəhaəddini Allah rəhmət eləsin, o yazır ki, o deyir ki,
həyatda kimi gördümsə ki, nələrəsə nail olub, hansısa məqamlara nail olub, hansısa nailiyyətlər əldə edib, həyatında müvəffəq olub, gördüm ki, onun dalican valideyn duası var. Və kimləri ki, gördüm ki, həyatları düyün içindədir, çətinlik içindədir, üzr istəyirəm, zəlillik içindədir, vəziyyəti çox ağırdır, istər maddi, istər mənəvi. Gördüm ki, onun valideyni onun dalican dua eləmib. Arxasıca valideyn duası yoxdur. Onun arxasıca valideyn duası yoxdur. Bunu Ayətullah Bəhaiddini buyurub. Allah rəhmət eləsin, Ayətullah Muhammed Qaravi İsfahaniyə. Böyük alimlərdən olub, Nəcəfül Əşrəfdə böyük mərci təqlidlərdən olub. Özdə əhatəli alim olub. İndi məsələn, alim var, ancaq məsələn, fiqh üsul. Alim var, ancaq kəlam, fəlsəfə, kəlam, alim. Bu insan həm fiqh üsuldan, həm fəlsəfə kəlamdan, həm rical və dirayə, təfsir və Quran ilmi hamısından əhatəli idi və dərs deyirdi. Görün, Ayətullah Bəhçəti tanıyırsınız, hamınız eşitmişsiniz adını, ən azından adını eşitmişsiniz Ayətullah Bəhçəti. Əllamə Tabatabayın ki, eşitmişsiniz. Ayətullah Bəhçət kimi, Əllamə Tabatabayı kimi böyük şəxsiyyətlərin ustadı olub. Kim? Məhəmməd Qaravi İsfahani. Xülasə, bir nəfər diqqətlə qulaq asın, sözümüzün canı ilə bax, bu əhvalatdadır. Bir nəfər gəlir bu böyük alimin yanına ki, ağacan, əlim ətəyimdən üzün, gəlmişəm xidmətvə. Nə olub? Əlimin nəyə atıram, boş çıxır. Qızıla atsam daşa dönür, məcazi mənada. Axar suyun üstünə geçsəm ki, şır haşır axır, quruyacaq. Nə edirəm, işlərim alınmır, nə iş görürəm, hamısı tərsinə gəlir, mənə bir kömək eləyin. Hətta ağaya deyir ki, Ayətullah İsmailiyə deyir ki, hətta sizin tanıdığınız Ayətullah filankəs ki var və ona çox etibar edirsiniz, orada adını da deyir. Çox etibar edirsiniz, inanırsınız həmən o alimə, onun da xidmətinə getdim ki, mənə bir duadan, əməldən nəsə bir şey örgətsin ki, bu vəziyyətdən çıxım. Örgətdi, namazlar örgətdi, dualar örgətdi, axşam yatanda belə eləyərsən, səhər duranda belə eləyərsən, filan namazı qılarsan, filan duanı oxuyarsan, filan qədər zikir eləyərsən, amma heç nə alınmır, heç nə alınmır. Ağa, mən nə edeyim? İndi gəlmişəm sizin yanınıza, mənə bir çarə. Görün, ağa nə buyurur? Ayətullah Qaravi İsfahani soruşur. Deyir, səndən bir sual soruşacağım. Boynunda həqqunnas yoxdur ki, diqqət eləyirsiniz. Boynunda həqqunnas yoxdur ki, yəni kiminsə haqqı sənin boynundadır ki, kiminsə haqqına girməmsən ki, bax, diqqət edin ha, kiminsə haqqına girməmsən ki, kişi cavab verir, görün necə cavab verir. Çox nadir insanlar olaraq bu cürə cavab versin. Deyir, ağa, gətir Quranı, əlimi Qurana qoyum ki, bu vaxta qədər heç kimin haqqına girməmişəm. Böyük sözdür ha bu. Yüzdə mində bir nəfər bu sözü arxain ürəkdən deyə bilər ki, gət Qurana əlimi qoyum, mən bir kəsin haqqına girməmişəm. Çox çətin sözdür, böyük sözdür. Ayətullah Qaravi İsfahani bir də soruşur, atan anan sağdır, deyir bəli. De görüm, ola bilər də evdə atan anan səndən inci düşər, atan ananla söhbətin olar, belə bir şey olmuyor ki, deyir, yox, ağa, mənim ömrü boyu atama, anama xidmətimdən başqa bir işim onlara bir pisliyim dəyməyib. Ən böyük, ən pisliyim o olar ki, onlara xidmət eləmişəm. Mən onlara ancaq xidmət eləmişəm, xidmətlərində olmuşam, əlimdən gələni əsirgəməmişəm. Ayətullah Qaravi İsfahani yenə əl çəkmir. Deyir, sən bir vərəklə, bir keçmişi vərəklə, bir yoxla ilə ola bilər hardasa hansınınsa qəlbinə dəyəmiş olarsan. Ya atanın, ya ananın, bir bax günə, bir həyatı geri dön, bir vərəklə, bir geriyə çək gör, hardasa onların qəlbinə dəyməmsən ki, incidib eləməmsən ki. Mən icazə verim, burada bir mötərzə açım. O söhbəti yadınızda saxlayın, bir mötəzə açın. Həyatınızda nə çətinlik oldusa, olur da insanın həyatında biz məsum deyirik ki, insan övladları da bəzən görürsən səhv eləyirik, kiminsə haqqına girik, bilərəkdən, bilməyərəkdən, ola bilər haqqa girərik, kiminsə incidərik. Birinci başlayın vərəkləməyə və valideyninizdən başlayın. Valideyindən başlayın. Görüm nə vaxtsa valideynin xətrinə dəyəcək bir iş, bir söz eləməmişəm ki. O, Quran nə deyir? Deyir onlara uf belə eləmə. Yəni, ən yüngül söz ufdur. Quranda, məsələn, da orada işarə görsədilmir ki, desin ki, məsələn, qəzəbli baxma. Uf ən yüngül söz, uf belə deyir, valideyni eləmə, elədin xeyir tapmayacaqsan. Məndən sizə tövsiyə, birinci özümə, əgər gördün ki, həyatında bir çətinliyə düşmüsən,
Bir düğünlər var ki, açmaq mümkündür. Həyatı vərəqlə birinci valideyindən başla. Ayətullah Qərəvi İsfahani bundan soruşanda ki, yaxşı yadva sal, bəlkə nəsə ola bilər, bir diqqətsizlik eləmsən onlara qarşı, adam deyir ki, ağacan, cəmi bir dəfə olub. Diqqət eləyin. Cəmi bir dəfə olub, o da təzə evlənəndə. Elə ondan burada işim gətirmir. Təzə ailə qurmuşdum, anamla mənim həyat yoldaşımın sözü çəp gəldi. Da, indi, olur da, indi bu gəlin qaynana məsələsi düzələn şeydir. Böyüklərimizdən eşmişəm, Allah böyüklərin canı sağ eləsin, rəhmətə gedənləri rəhmət eləsin. İndi bilmirəm, bu hədis də deyir, Quran da deyir, nə bilim, amma böyüklərin dilindən eşmişəm. Bir dua eləyəndə, xeyir işlərdə dua eləyəndə, üzr istəm, elə öz atamdan eşmişəm. Həmişə belə dua eləyir ki, cənnətdə bütün kürsülər dolub. Məsələn, qohumluq kürsüsü var, valideynlik kürsüsü var, ona layiq adamlar tapılıb, qoyub, otuzdurublar. Yeganə kürsü orada boş qalıb, gəlindən qaynana kürsüsüdür. Həmişə dua eləyən deyir ki, sizi ora layiq inşallah, o kürsüyə layiq gəlin qaynalardan istəyirəm görəm. İndi bu gəlin qaynana məsələsi çox çətin məsələdir da, çox çətin məsələdir. Elə bir məsələdir ki, yəni bu hər adam, hər oğul bu imtahandan yaxşı çıxa bilmir. Allah bizi başımıza çıxarsın belə imtahanlardan. Ailələrdə olur belə şey. Deyir, oldu, özü də təqsir də deyir, anamda idi. Mən deyir, gördüm ki, anam bu gəlinin, xanımın üstünə gedir. Yəni, doğrudan da həyat yoldaşım olub demirəm, xanımlıq bir iş yox idi. Anamda idi, çox üstünə getdi, çox səsküy saldı, elədi. Mən deyir, dözə bilmədim, yaxınlaşdım, deyir, dedim, anacan, düz deyir da. Bu belə deyir, belədir, yəni gəlinin yanında. Vəssalam. Sonra da özür də istədim. Ha, deyir, sonra getdim, özür istədim. Mən yenə icazə verim, bir mötərzə açım burada. Məbadə o kəslərin ki, haqqı bərabərdir sizin boynunuzda, onları bir-birinin ayağına verməyin. Məsələn, ata ilə ana dava eləyir evdə, evladsız da, birini o birinin ayağına verməyin. Hətta haqsızın haqlının, haqlının haqsız sizə dəxli yoxdur. Elə eləyin ki, bizdə bir misal var, nə şiş yansın, nə kebab. Bir-birinin haqqına verməyin, bir-birinin ayağına obisini verməyin. Məbadə ağırdır. Çünki ikisinin də haqqı sənin boynunda var. Xanımın xanım kimi, ananın ana kimi. Atanın ata kimi, ananın ana kimi. Bacının bacı kimi, qardaşın qardaşı kimi. Onun qardaş kimi, birisi də qardaş kimi. İki qardaşın, bacı qardaşın, ata ananın, gəlin qaynananın. Məbadə elə eləyəsiniz ki, içəri girəsiniz, onların söhbətinə qarışıb, birinin obisinin yanında aşağılayasınız, utandırasınız. Deyir, mən bu iki nəfərin arasında olan bu məsələyə dözmədim, anamın üstünə biraz bozardım. Bəli, olub, amma sonra üzr istədim. Sonra getdim anamın yanına, dedim, ana, üzr istəyirəm, bağışda oldu belə. Anam bir söz demədi, elə başı ilə belə işarə elədi ki, yəni yaxşı da oldu, da nəsə oldu, bir söz demədi. Ayətullah Qərəvi də Ayətullah Arif, akademik adamdır, tutur söhbəti. Deyir, sənin anan ki, elə heç nə demədi ha, elə başı ilə belə səni yola verib, işarə eləyib, sən çıxmışsan, söhbəti böyütmək istəməyib, sənin anın səndən qəlbində saxlayıb, incihlik qalıb. Gedirsən burdan birbaşa anın xidmətinə, düşürsən anın ayaqlarına, yapışırsan ayaqlarından, öpürsən, deyirsən, ana, qələt eləmişəm, ana, üzr istəyirəm, ana, səhv eləmişəm, ana, başa düşməmişəm. Özdə dillə de ha, qucaqlayarsan, öpərsən, orasın, burasın, amma dilivə gətirmərsən olmaz. Mütləq dildə de ginən. Bizdə var axı, bəzən özümüzə sıxışdırmırıq, utanırıq, ayıb bilirik. Da indi bir səhv eləmişsən, təzən onu dilimizə gətirib üzr istəməyə də utanırıq, olmaz. Get deyir, dilivlə denən, anon eşitsin sənin dilindən. Deyir, bunu Ayətullah Qərəvi İsfahani mənə o cürə dedi ki, məndə elə hiss oyandı ki, elə mənim dərmanım budur. Bunu eləsən, bütün düğünlərim açılacaq. Durdum birbaş Ayətullah Qərəvi ilə sağollaşdım, Qərəvi İsfahani ilə, birbaş evə. Evə girən kimi özümü atdım anamın dizlərinə. Day qucaqlayıb öpmədim, birbaşa ayaqlarından başladım. Anamın ayaqlarını qucaqladım, öpdüm, ağladım, öpdüyüm, ağladım. O qədər ağlayıram ki, söz dilimə gətirə bilmirəm. Anam məni belə görəcək, anam da başladı ağlamağa. Anam başladı ağlamağa, o qədər ağladı ki, səndəmə arvad başa düşüb. Arvad başa düşüb. Ağladım, ağladım, anam əlini qoydu başıma, dizin başımı qoymuşam da dizin üstünə. Qoydu anam başıma, dedi, İndi düzəldi. İndi hər şey düzəldi. İndi mən də rahat elədim, özü də rahat elədim.
Dedim, ana, qələt eləmişəm. Dedi, day, demə. Sənin elə, mən bu neçə ildir bu hərəkəti gözləyirəm. Bəs rəva idi mi? Məni gəlinimin yanında utandırasan, lap belə səhv olsam. Səhv idim, düz eləməmişdim. Rəva idi mi? Məni uşağım yaşında bir insanın yanında utandırasan, xəcalətli eləyəsən. O gündən qəlbimdə səndən incimişdim, çıxarda bilmirdim. Və bu günü gözləyirdim ki, bir vaxt gələcək sən məndən belə bu cürə üzr istəyəsən, mən desə, aldın qəlbimi bu bala, aldın. Allah səndən razı olsun. And içir ki, həmən gündən deyir, elə bil ki, bütün qapılar üzümə açıldı. Bütün bağlı qapılar üzümə açıldı. Yadınıza gəlir, keçən həftədə bir söhbət elədi. Duaların qəbul olmamaq səbəblərindən də biri, bax elə budur. Kiminsə qəlbini qırmaq, məxsusən də ata ilə ananın. Deyə dadınıza gəlir, İmam Səccad əleyhissalamdan hədis dediyi açıqladı. Hətta dedi, Həzrət əleyhissalamın kuməylə öyrətdiyi duada da var. Əllahum məqfir liyə zunubə əlləti təhbisu dua. İlahi, dualarımı həbs eləyən günahlarımı bağışla. Elə günahlar var ki, onlar duaları qoymur Allaha çatmağa. Qoymur. Kuməyl duasında yadınıza gəlir, kəsən dəfə izah elədi, şərh elədi. Vay o gündən ki, valideyn evlada nifrin eləyə, ha? Biri var inciyə, qəlbində saxlaya, hələ aqibəti belə olur. Biri də var, Allah uzaq eləsin, Allah bizlərdən uzaq eləsin, Allah görsətməsin, valideyn evlada nifrin eləyə, Allah uzaq eləsin. O insan məhv olub. İnanın ki, məhv olub. Bilmirəm, Məfatül Cinan kitabında, Şeyx Abbas Quminin Məfatül Cinan kitabında yaxşı bir dua var, Məşrul adlı bir duadır. Bir gün təsadüfən bir dua axtarırdım orada, elə mövzumuzla əlaqədə başqa bir şeyə baxırdım. Gəldi rastıma, bu məşrul duası çıxdı. Deməli, bu nə duadır? Bir nəfər cavan, fələc, iflic şəkildə gətirirlər Həzrət Əleyhisselamın yanına ki, atası bunun üçün bəd dua eləyib, nifrin eləyib, fələc olub. İflic olub. Ata onun üçün bəd dua eləyib, iflic olub. Orada Həzrət Əleyhisselam həmən o məşrul duasını örgədir o cavana və özü də oxuyur, ona da örgədir. Cavan gedir, axşam yatır, gecə yuxuda Peyğəmbər görür. Əziz Peyğəmbəri, İslam Peyğəmbərini görür. Deyir, gördüm ki, Peyğəmbər mənə o iflic olmuş yerlərimə əlin çəkdi, dedi, oğul, qalx və o duadakı ki, necə eyni Coşan Kəbirdəki Allahın adlarıdır, o duada da Allahın adları da ancaq, Allahın vəsf edir orada. O Allahın adları həmişə dilində olsun. Sizə də tövsiyə, bizə də tövsiyə, daim Allahın adları dilimizdə olsun. Deyir, səhər açıldım, gördüm ki, tam ayaq üstəyəm, sağalmışam. Niyə bu iflic olmuşdu? Ata ona nifrin eləmişdi. Mən elə yenə də yeri gəlmişkən, buradan əziz valideynlərə ki, burada əksəriyyət üz valideynsiz, üzümü tuturam. Məbadə birdən hissələrsiz, əsəbiləşərsiz, qəzəblənərsiz evlada, dilinizə zərrə qədər də olsa yüngül bir qarış gələ. Allah eləməsin, o evladı məhv eləmiş olarsınız. Özünüz, öz dilinizlə, öz doğunuzlə. Xüsusilə də ata. Atanın bəd duası çox pis olur. Analar, analara qurban olum. Anaların bəd duası da belə burdan yuxarıdır, ağızdan yuxarıdır. Ağızdan yuxarı da olan, amma nə qədər ağızdan yuxarı da olsa, hədislərimiz var ki, evladlarımıza, bizim bəzən görürsən, analar istəyir, a görüm səni, məsələn, salamat geyinməyəsən buna, a görüm səni belə olasan, filan olasan, düzdür, ağızdan yuxarıdır, boğazdan yuxarı olunan dualardır, amma hədislərimiz buyururlar ki, onu da eləməyin. Niyə? Misal üçün deyirəm, məsələn deyirəm, deyir uşağın qanadın qırarsınız, necə yəni qanadın? Deyir uşaq məsələn, Əllamə hilli olmalıydı. Allah onun üçün helə təqdir eləmişdi. Əllamə hilli olmalıydı. Əllamə Təbətəbə kimi böyük bir şəxsiyyət olmalıdır. Sənin o duaların, o ki, bəd duaların var, hər dəfə düz deyə elə belə eləyirdin. Soruşsan ki, ona doğrudan deyirsən salamat qayıtmasın, deyər nə? Mənim cənazəm onun çiynində girsin. Hə, bütün analar belə deyər də. Amma deyir, o elə belə də olsa o söz deməyin. Çünki hər dəfə onun qanadını qırır. Qırır, qırır, qırır. Allah sənə yazmışdı, Əllamə hilli dönüb olursan ilmir. Heç nə. Olacaqdan Əllamə Təbətəbayı olursan ilmir. Ona görə də belə də olmasın. Amma atalar belə deyir. Atalar nifrin eləməzlər. Atalar qarğış eləməzlər, eləməzlər, eləməzlər. Allah eləməmişdə, eləyəndə o uşağı məhv nabud eləyər. Olmaz belə. Bizim bir ustadımız var. Allah onun canı sağ eləsin. Ustad Ali. Onun dilindən eşmişəm, o deyirdi ki, Məşhəd şəhərində bir Ayətullah var idi. Ayətullah Mövləvi Qəndəhari. Mövləvi Qəndəhari.
Böyük ariflərdən olub o da. Allah rəhmət eləsin, mərhum Dəstiqeyb öz kitabında onun adını qeyd edib. Dastanhayi Şəqəft adlı bir kitabı var. Orada möcüzəli, kəramətli əhvalatları yazır. Orada həmən bu Ayətullah Mövləvi Qəndahari də əhvalatını yazıb orada. Bir neçə adın zikr edib orada. Deyir, bir kişi gəlir həmən bu Ayətullah Qəndaharinin yanına ki, yaşlı bir kişi, artıq da yaşı ötüb ki, ağacan, qocalıram, ömrüm sona çatır, amma hələ bir övlad sahibi olmamışam. Mənə bir çarə. Qılmadığım namaz yoxdur, gəzmədiyim həkim yoxdur, respublikanın bütün həkimlərini gəzmişəm, xaricdə olmuşam, amma xeyri yoxdur. Allah mənə evlat vermir. Ayətullah Qəndahari buna təskinlik verir, təsəlli verir. Ev yoxdur, Allahın bir iznidir, Allahın bir istəyidir, Allahın bir lütfüdür. Ola bilsin, Allah sənə ahirətdə nəsə saxlayıb gözləyir ki, orada versin, bəzən belə şeylər olur. Və bunu yola salır, gedir, gedəndən sonra ardıcan baxır Ayətullah Qəndahari, buyurur ki, bu kişinin atası o vaxtı buna bəddua eləyib. Özdə nə deyib? Arif adamdır da, bilir. Özdə nə demişdi? Demişdi, Allah sənin kökünü kəsdi. Allah sənin kökünü kəsdi. Bu insan həkim yox, professor yox, dünyanın ən şöhrətli həkiminin yanına getsə də belə, Ayətullah Qəndahari deyir, ən belə, da elə bir həkimin yanına ki, hələ əlindən bir dəfə də olsa boş nəsə çıxmayıb. Həmişə, məsələn, uğurlu olub bütün işləri. O həkimin yanına getsə də belə, atanın nifri öz işini görüb, xeyri yoxdur. Bizim İmam Rızadan da hədisimiz var. İmam Rıza əleyhissalam buyurur ki, qillətin nəsil van qita'i aqvalideyn. Allah uzaq eləsin, Allah bizləri aqvalideynlərdən eləməsin. Yəni, aqvalideyn olan adamın nəsli get-gedə azalar, və tədricən də nəhayət də bir dəfəli kökü kəsilər. Allah bizlərə aqq valideynlərdən qərar verməsin. Mən yenə də hələ yazmışdım, icazə versiniz, inşallah bu söhbətin ardın ki, bir Quran ayəsi demək istəyirəm artıq, çünki obisi xütbəyə vaxtımız az qalır, inşallah obisi xütbəni demək lazımdır. Allah qoysa, icazə versiniz, gələn həftə Allah ömür versə, Allah tovfiq versə, bu xütbənin ardın deyəcəm, bir ayə var, o ayə haqqında istəyirik danışaq. Allaha ant verək öz izzətinə. Allaha ant verək öz cəlalına, bizləri aqq valideynlərdən qərar verməsin. Allah bizləri öhdəsindən gələ bilməyəcəyimiz imtihanlarla imtihanı çəkməsin. Allah bizləri öz başımıza buraxmasın. Allah bu aya xatir, bu müqəddəs Ramazan ayına xatir axır aqibətimizi xeyirli eləsin. Allah İmam Zaman ağanın da zuhuruna təcil qərar versin. Bismillahirrahmanirrahim. İnnə ətaynəkəl kəvsər, xusallilə rabbikə vənxər. İnne şaniyaka huvel abtar. Salavat zikri. Allahumma salli ala